Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz, Xırdalan şəhərinin tam mərkəzindən. Sizə gözəl bir mənzil təqdim eləyirəm. Radno 2 otaq mənzildir. Proyektə toxunulmayıb. Mənzilin təmiri olduqca yüksək keyfiyyətli materiallardan təmir olunub. Təcili olaraq satışa çıxdı. Gecə-gecə çəkilişinə gəlmişik dəyərli müştərilərimiz. Ümumi sahəsi 81 kvadratdır. Ev əşyasız şəkildə satılır. Qalacaq şeyləri videonun sonunda deyəcəm. Dəyərli izləyicilərimiz, Radno 2 otaqlı mənzildir. Belə bir gözəl mənzil demək olar ki, bazarda tək-təkdir. Allah alana da, satana da xeyir versin. Qanuni 2 otaqlı mənzildir. Mərtəbə ideal bir mərtəbədir. 16 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Yerləşdiyi yer isə Xırdalan şəhərində, Heydər Əliyev parkının düz yanında yerləşir. Bazara, bütün yaşayış obyektlərə çox yaxın bir məsafədədir. Evdən çıxdın, McDonald's, KFC, Fulland uşaq oyun əyləncə mərkəzidir. Düz binanın yanında yerləşir. Giriş qapısını görürsüz, dəyərli izləyicilərimiz. Girişdən sağda yerləşir hamam sanuzel otağı. Gördüyünüz kimi əla təmirlidir. Dəyərli müştərilərimiz, bütün aksesuarları hamısı yenidir. Keçək mətbəxi ilə sizi tanış eləyim. Gördüyünüz kimi burada belə bir gözəl mətbəxi var. Mətbəxindən eyvanına çıxışı da var. Eyvanı dəmir barmaqlarla üzlənib dəyərli müştərilərimiz. Olduqca geniş, əla bir evdir. Təmiri lap superdir. İnşallah ki, gəlib baxdıqda daha yaxından görəcəksiniz. Girişdə pirxoji mebel də yığılıb. Pol hissəsi parketdir dəyərli müştərilərimiz. Keçək yataq otağı ilə tanış eləyim. Yataq otağını təqdim eləyirəm dəyərli izləyicilərimiz. Gördüyünüz kimi belə bir geniş, gözəl yataq otağı var. Yataq otağından da eyvanına çıxışı var. Görürsüz, qapısını göstərirəm. Dəyərli müştərilərimiz, evimizin ilkin start qiyməti deməli 155 min manatla bazara çıxıb, real alıcısına sahibi tərəfindən endirim olunacaq. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Olduqca gözəl bir evdir. Allah hər iki tərəfə xeyir versin. Kupça aldı. Kupçası əldədir. İpotekaya tam yararlı bir mənzildir. Endirim var. İnşallah gəlin mənzilə baxdıqdan sonra endirim olunacaq sahibi tərəfindən. Kimə bu mənzil maraqlı oldusa, əlaqə nömrəm səhifədə var. Mənimlə əlaqə saxlaya bilər. Kupçalı, Radno 2 otaqlı, evdə qalacaq əşyalar. Mətbəx mebelidir, kombidir, pirxoji mebelidir. Bunlar hamısı toxunulmazdır. İndi lazım olar bir-iki əşya da sahibindən xahiş eləmək olar. 155 min manat endirim var. Səhifədə əlaqə nömrəsi də var. Əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.